Sabahınız xeyir olsun professor. Necəsiz? Sabahınız xeyir, sabahınız xeyir. Təşəkkür edirik sizə bu Ukraynadakı vəziyyətə görə, deyək, sizin gərgin iş cədvəlinizə görə bizim üçün vaxt ayırmışsınız. Çox təşəkkür edirik və sizinlə bir neçə mövzuda söhbət eləmək istəyirik. Ən birinci sualım odur ki, doktor, epidemiologiya bildiyimiz kimi, bəlkə əhalini məlumatlandıraq biraz, təkcə infeksion xəstəliklərin tədqiqatı ilə məşğul deyil, ümumiyyətlə xəstəliklərlə məşğuldur, həm də somatik. Hal-hazırda bəzi infeksion xəstəliklər yayılmışdı, amma ümumi götürsək, o rəqəmlərlə çalışsaq, insanları hal-hazırda öldürən, belə deyək, dırnaq içində nədir? Somatik xəstəliklərdir, xroniki xəstəliklərdir, yoxsa ki, infeksion xəstəliklərdir? Əlbət ki, pandemiya dövründə əsas məqsəd bu infeksion xəstəliklərin əsasını almaqdır. Ancaq Ukraynada birinci növbədə, yəni SNG dövründə, ölkələrində də bugün belə çox həyəcan hissi keçirirlər bu ekonomikanın, siyasətin təşkilinin əqdələrə qədər olaraq. Çox farklı, yəqin ki, Ukraynada olan hadisələr hamıya növbə təsir edir. Əlbəttə heç kim istəməz ki, müharibə olsun. Müharibə çox pisdir. Bunu bir Azərbaycanda etmişik, çox elə mənfi nəticələri olur. Həm adamların sağlamlığı üçün, həm ekonomik üçün, digər ekonomik işləmində işləmədikdə, əlbət ki, cəmadın da yaşamaq səviyyəsi biraz azalır. İndi kronik xəstəliklər, əlbət ki, Ukraynada biraz kəskinləşdir. Buna yəqin ki, birinci dərəcədə təsir edir müharibənin olmağı. Həm də yəqin ki, alimlərin bizim hesabımıza görə müharibədən sonra biz bunu çox-çox dərindən məcbur olub yoxlamalıyıq. Ən çox nevrologiyacı xəstəliklər artacaq. Bunu hamı bilir. Bundan başqa, başqa bir xroniki xəstəliklər somatik olaraq ürək, qan xəstəlikləri, davleniya, sonra migren, bir də başqa xəstəliklər artmağa başlayıb, indi də biz hiss edirik. Çünki xəstəxanalara çox təcil yardım şöbəsinə müraciət edənlərin çoxdur. Ya insultdur, ya infarktdır. Bunlar hamısı somatik xəstəliklərdir. Əlbət ki, bizə asılıdır infeksion xəstəliklərlə mübarizə aparmaq. Ya infeksiya, ya onları müalicə eləmiyorlar, ya onları tədriz eləmiyorlar infeksiya xəstələri, ya da vaksinlə qarşına almıyorlar. Nə qədər effektiv alınır, o başqa şey. Ancaq o gibi aldı belə bir xəstəliklərə dediyimdən, o gibi başqaları da. Onların qarşına almaq çox çətindir. Çünki əgər kəskin halda başlayırsa, onların əlamətinə uyğun olaraq müalicə aparmaq olar. Onda xronik olmadıqdan qılmaq, onu müalicə eləmək mümkündür. O ki, qaldı xronik xəstəliklərə, onlarda gər kəskinləşmə gedir, gədəki azalır. Onun mənbəyini tapmaq biraz çətindir. Ona görə də mübarizə aparırlar, müalicə edirlər yalnız simptomatik cəhətdən. Aydın doktor, bax siz qeyd etdiniz ki, bu... Ukraynada hal-hazırda, mən hiss edirəm, indi daha-daha təsirlər olmalıdır Ukraynada. Çünki axır vaxtlar, axır günlər həyəcan siqnalından başqa... Bəli. Əlavə olundu, sinir sönməsi.
Işık burada Ukrayna çok ele inkişaf edilmiş ülkede. Her yer elektriklaştırılıyor. İşleri çok kompüter fazlasına gidiyor. Telefon alakaları, başka ülkelerin alakaları hamısı elektrik enerjisinden asılıdır. Eğer elektrik enerjisi olmadı, hiç hekim de çağırmak mümkün değil. Bəs bu halda necə müalicə etmiyorlar testlərə? Profesör... Ona görə də nəticəsi məlumdir ki, mənfi olar, bəlkə də var. Ancaq o qədər də çox elhələrlik, buna fikir vermir, həm heç gəlirik. Profesör, bizə eşidirsiniz mi? Həm həyəcan vəziyyətləri. Ancaq bunu bilmirik ki, bu kəsəliyinə mələmətlidir. Yoxsa müvəqqəti olaraq həyəcan siqnalından işıq edib olmamaq. Mənim müəllimim, akademik Zərifə xanım Əliyeva ilə biz vaxtı ilə görüşəndə Bakıda dərs vaxtları əlbət ki. Əgər icazə versəniz, həmin epizodu deyərdim. Mən kafedra olunda gözlər kafedrasında bir alim, yavan alim 38 yaşı var idi. Müalicə olunurdu gözündən. Vaxtı adıysa da onun müalicə olmuşdu. Büyük Azərbaycan mühəndisi fizik kibernetik idi. O müalicədə müalicə vaxtı gözüne infeksiya çıkmıştı. Bak bizi izleyen tamaşaçılarımız var hal-hazırda. Ümumiyyətlə bak bu yayılan infeksiyon xəstəliklərlə necə mübarizə etsinlər? Nələrdən qorunsunlar? Mənə gəlir ki birinci növbədə immunitet. İmmuniteti böyükənlərdə onu saxlamaq üçün əlbət ki, sağlam həyat tərzi keçməlidir. Mən sizin efirə baxdım indi, səhər-səhər Bakının burlarında çox adamlar qaçırdı. O çox yaxşıdır. Hər gün əgər idman eləsələr, öz orqanizmini gözləsələr, həm də yeməyi də əgər düzgün təşkil edəsələr, az içki içsinlər, az siqaret çəksinlər. Bu elə gəlir ki, bunların heç dərmansız da çox böyük köməyi var. Həmişə infeksiyon xəstəliklərdə birinci növrədə yoxlanırlar, bunların immunitet zəif olmasıdır. İmmuniteti elə belə antibiyotikla, yenə başqa dərmanla onu sağaltmaq, artırmaq mümkün deyil. Əlbət ki, çox xəstəliklər immunitetin azalmasına səbəb olur. O deməkdir ki, əgər orqanizm zəifliyibsə, bunun immuniteti yoxdursa, ya da azdırsa, o mütləq xəstələnə bilər. Yəni, demək istəyirəm ki, risk. Elə olur ki, bir ailədə də infeksiyon xəstə var, ancaq hamı xəstələnmir. Hamısı təmasda olur. Ancaq onların biri, ya ikisi, kimin zəif immuniteti, onlar hamı yoxlanır. Ancaq ki, yalnız immuniteti zəif olan xəstələnir. Ona görə də mən məsələt görürəm ki, idmanla çoxsa məşğul olursunuz. İdman. Çox sağ olun. Çox sağ olun, profesör. Təşəkkür edirik, doktor. Təşəkkürümüzü bildiririk. Minnətdarıq sizə, həqiqətən də çox geniş şəkildə izah elədiniz, öz tövsiyələrinizi verdiniz və ən əsası o dəyərli vaxtınızı bizə ayırdınız. Bəzi tamaşaçılar, bir daha qeyd edeyim, Ukraynadan qoşulan kliniki epidemiolog profesör Aydın Salmanov idi. Bir daha təşəkkürümüzü bildiririk.